Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə Anjelika pirojnasının çox asan hazırlama qaydasını paylaşacağım. Bunun üçün bizə lazım olacaq 6 ədəd yumurta. Üzərinə 1 çimdik duz əlavə edib, biraz mikserdə çaldıqdan sonra 1 stəkan şəkər tozu əlavə edirik. Yaxşıca ağarana qədər çalırıq. Yumurta və şəkər yaxşı çalınmalıdır. Üzərinə 1 paçka vanil, 1 paçka kabartma tozu. 1 stəkan un, unu yavaş yavaş əlavə edirik, yarısını əlavə edib qarışdırıb, daha sonra yarısını da əlavə etdim. Gördüyünüz kimi bu qatlıqda olmalıdır. Sobanı əvvəlcədən 180 dərəcədə isitmişəm. Yağlı kağı sərib, hazırladığım kütləni əlavə edib, hər tərəfini yaxşıca yayıram. Kremini istədiyiniz kimi hazırlaya bilərsiniz. Mən bişmiş malako və yağdan istifadə etdim. 200 qram çərə yağı, 1 banka qatlaşdırılmış süt. Keksim artık hazırdır ve soyduqdan sonra bu qaydada kəsirəm. Kənarlarını da əlinlə və ya mikserlə ovalayırıq. Mən mikserlə ovdum, daha yaxşı alındı. Gördüyünüz kimi bu qaydada pirojnaları hazırlayırıq. Və ovaladığımız qırıntılara bulayırıq. Pudra artık hazırdır. Üst zövqə görə üzərinə şəkər pudrası əlavə edə bilərsiniz. Çox dadlı, yumşaq pirojnalar alınır. Reseptini videonun altında da qeyd edəcəm. Əgər bəyəndinizsə videomu bəyənib kanalıma abunə olmağı unutmayın. Hələlik bugünlük də bu qədər.